öz dövlətinə, öz xalqına sədaqəti aşılasınlar. Niyə axı aşılamırsınız? Özünü Yenacan Partiyasının təmsilçiləri sayan insanlar, özünü Xalq Cəbhəsi Partiyasının təmsilçiləri sayan insanlar, özünü Müsavat Partiyasının təmsilçiləri sayan insanlar, niyə birləşmirsiniz? Axı bu vətən də, bu dövlət sizindir. Hər birinizindir. Niyə birləşmirsiniz? Nədir sizin davanız? Niyə tarix şəxsiyyətləri bir-birinə vurursunuz? Niyə qarşı-qarşıya qoyursunuz? Axı sizin rəhbərlik etdiyiniz və üzv olduğunuz partiyanızın qurucuları Azərbaycanın dövlətçiliyində əvəzsiz rol olan insanlardırlar. Məhəmməd Əmir Rəsulzadə, Əbülfəz Elçibəy, Heydər Əliyev. Nədir sizin alıb verəcəyiniz bu üç şəxsiyyətdən? Niyə bir-birinizə qarşı, bax, üç şəxsiyyəti bir-birinə qarşı-qarşıya qoyursunuz? Niyə birləşmirsiniz? Məyər Məhəmməd Əmir Rəsulzadə, Əbülfəz Elçibəy, Heydər Əliyev eyni taleyə yaşamayıblarmı? Eyni acıları yaşamayıblarmı? Eyni haqsızlığa qarşılaşmayıblar mı? Eyni represiyanı qarşılaşmayıblar mı? Eyni ədalətsiz münasibət görməyiblər mi? Nə istəyirsiniz onda? Niyə üç şəxsiyyəti bir-birinə vurursunuz? Niyə hər birini təhqir elətdirirsiniz? Yenacan Partiyasının üzvləri Elçi bəyə böhtanlar atırlar. Rəsulzadəyə böhtan atırlar. Xalq Cəbhəsinin üzvləri Heydər Əliyevə böhtan atırlar. Müsavatçıların üzvləri Heydər Əliyevə böhtan atırlar. Nədir sizin azarınız? Niyə belə eləyirsiniz? Niyə Azərbaycan gənclərini bu mövzuda qurbana çevirirsiniz? Məhdax edirsiniz, qara gürültü eləyirsiniz. Məyər İlham Əliyev sizə bunu mu öyrədib? Əlfəz Elçibəy sizə bunu mu öyrədib? Heydər Əliyev sizə bunu mu öyrədib? Və inanmıram ki, cənab prezident sizin qədər vətənimizi, xalqımızı düşünməsin. Və mən bir daha demək istəyirəm ki, keçən canlı yayında da bunu dedim. Əslində, vətəni, dövləti sevmək hər bir Azərbaycanın borcudur. Çünki bu, hakimiyyətin mənbəyi xalqdır. Və bugün xalqımızı kimlərsə gözdən salmaq istəyirlər. Hansı yollarla, hansı mövzularla gözdən salmaq istəyirlər. Bu xalqın bacarığını, qabiliyyətini hansı bir qüvvələr gözdən salmaq istəyirlər. Amma inanın, nail ola bilməzlər. Və mən bir daha demək istəyirəm ki, bu barışmaz mövqeyimə görə kim məni nə cəzalandırırsa cəzalandırsın, istəyir mənim hesablarımı bağlasın. Amma bilin ki, bu xalq həqiqəti bilməlidir. Bu xalq həqiqəti eşitməlidir. Azərbaycan gəncini bəsdir susturdunuz. Bəsdir Azərbaycan gəncini yaltağa çevirdiniz. Bəsdir onları trola çevirdiniz. Özünüz gedin trol olun. Başınıza dəysin sizin o təbliğatınız. Məlliniz, qeyrətiniz varsa, mənim kimi çıxın, həqiqətləri deyin. Xalqa düzünü deyin. Xalqa aldatmayın. Ayrı-ayrı tarixi şəxsiyyətlərimizi, müqəddəs adamlarımızı ləkələməyin, təhqir elətdirməyin, təhqir eləməyin. Və bizim etirazımızdan sonra Qabil Məmmədov utancığından o şəkilləri daha yapışdırmır. Çünki riyakardır, çünki ikiyüzlüdür. Nə Məhəmməd Əmir Rəsulzadəni oxuyub, nə Elçibəyi oxuyub, nə Atatürkü tanıyır. Dünən biz canlı yayımda Rəsulzadə Atatürkü müdafiə elədik və bunun arxasında Rusiya olduğunu dedik. Rusiyanın adını çəkmirlər. Çox qəribədir. Rusiyanın əleyhinə bir dənə təbliğat aparan kimi hesablarımızı bağlayırlar. Bu nədir qanunsuzluq? Ey Zuckerberg, nə istəyirsiniz bizdən? Media təbliğ eləməyək. Tariximizi təbliğ eləməyək, dövlətçiliyimizi təbliğ. Biz buyuq axı. Kökümüz budur. Niyə qorxursan? Ey Avropa! Sənin kökün də, sənin əcdadların da türk olublar. Ona görə türklərə qarşı düşmənsən. Hollandiyada düşmənsən, Belçikada düşmənsən, Almaniyada düşmənsən. Türkofobiya niyə var sizdə? Niyə türkfobiya var sizdə? Bunu başa düşə bilmirəm. Avropanın bir çox ölkələrində türkə qarşı düşmənçilik var. Türkiyəni Avropa Birliyini almaq istəmirlər. Azərbaycan Avropa Birliyini almaq istəmirlər. Niyə görə? Hansı məqsədə görə? Birisi Fransa Ermənistanı dəstəkləyir. Fransa Rusiyadan qorxur. İngiltərə Rusiyadan qorxur. Rusiyayla müttəfiqdir. Ona görə Azərbaycanla əməkdaşlıq eləmək istəmir. Avropa İttifaqında Azərbaycanı görmək istəmir. Yalnız bir məsələyə görə. Siyasi məhbuslar var. Başınıza dəysin siyasi məhbusları. Siz onlara göndərirsiniz küçələrə.
Utanmazcasına gedirlər Amerika səfirliyinə sığınırlar. Ləyaqətiniz, mənliyiniz var mı sizin? O Amerika dövləti deyilmi ki, 2001-ci ildə əkiz güllələrə hücum olanda Əl-Qaydanı terrorçu kimi yetişdirib, sonra Əl-Qaydı kimi düşməni göstərib İraqa, Əfqanistana, Suriyaya bombalar atan bir ölkə deyilmi? Böyük Orta Doğu projesi ilə Türkiyəni qan gölünə çevirən ölkə deyilmi? Gezə olaylarını Amerika düzənləmədi mi? 15 iyulda Türkiyəyə qarşı çevriliş etmədi mi? Fətullah Gülənin əli ilə etmədi mi? Adnan Menderesi asan, Turqud Özalı evində zəhərləyən Amerika deyilmi? Nə idi siz dərdiniz, azarınız? Başınızı da bağlamışsınız, gəlirsiniz Amerika səfirliyinin qarşısında aksiya keçirirsiniz. Özünüzü güldürürsünüz, dünyaya güldürürsünüz. Ay, bədbəxtin bir bədbəxt. Amerika öz hayına ağlayır. Sizin mi hayına mı ağlayacaq? Sizin hayına mı gedəcək? Niyə öz dövlətinizdən tələb etmirsiniz? Başqa dövlətlərə sığınırsınız. Utanmırsınız, ləyaqətiniz, mənliyiniz yoxdur. Belə vətənsiz insanlar var. Vətənini satmağa hazır olan insanlar var. Öz problemini gedir başqa dövlətlərdə axtaran insanlar var. Bu cür ləyaqətsiz insanlar var. Azərbaycanı gözdən salan insanlar var. Və mən bir daha demək istəyirəm. Özünüzü yığışdırın. Bu xalqın, bu ölkənin sahibləri var. Bu ölkə sahibsiz deyil. Bu prezidenti də seçənlər var. Onu seçənlər xalqdır. Vətəndaşdır. Və ona görə də xalqın və vətəndaşın seçiminə hörmət eləyin. Xalq səhv edə bilər. Xalq başqa səhv elədiyi kimi prezidentlər isə Ayaz Mikayılovu parlamentdə səhv eləyib onu saxladı. Və özü öz xoşu ilə istifa verən bir prezident hansı üzlə, hansı əsasla gəlib parlamentdə deyir ki, mən lazım olsa diktatura idarə edəcəm. Xislət budur, təfəkkür budur. 70 il bax bu cür idarə eləyib. Qəddarlıqla idarə eləyiblər. Heydər Əliyevə qədər bütün adamlar qəddarlıqla idarə eləyib Azərbaycanı. Azərbaycan qanını töküb. Və mən təəssüflə qeyd edirəm ki, bugün Heydər Əliyevə də, İlham Əliyevə də, Elçi bəyə də böhtan atanlar, Rəsulzadə böhtan atanlar çoxdur. Amma bu heç bir halda Azərbaycan xalqını dövlətçilik şüurundan uzaqlaşdırmayacaq. Hər birinizə təşəkkür edirəm. Bir daha narahat olmayın. Azərbaycan ordusu, Azərbaycan dövləti, Ali Başkomandanı öz dəmir yumruğu ilə o Rusun başını əzəcək. Heç narahat olmayın. Azərbaycan xalqında bu qeyrət də var, bu ləyaqət də var, bu mənlik də var. Heç narahat olmayın. Azərbaycan xalqı öz dövlətinə, öz dövlət başçısına, Ali Başkomandana həmişə inanıb inanacaqdır. Hər birinizə təşəkkür edirəm. Sağ olun, atamız var olsun.